Rusdəvi həbsxanasının rəhbərliyi Gürcüstanın ex-prezidenti Mikhail Saakaşvilinin ailə üzvlərinə ayda bir dəfədən artıq onunla görüşməyi qadağan edib. Yeni Yavaz.com xəbər verir ki, bu barədə TASS-a Saakaşvilinin vəkili Bekə Basilay məlumat verib. Bilirsiniz ki, Saakaşvilinin telefondan istifadə etmək hüququ yoxdur. İndi məlum olub ki, ailə üzvləri onu ayda bir dəfədən çox ziyarət edə bilməyəcəklər. Əvvəllər ailəsini Saakaşvilinin ziyarətinə 3-4 dəfə buraxırdılar, deyə vəkil bildirib. Qeyd edilib ki, vəkillər həbsxana rəhbərliyinin ziyarətləri məhdudlaşdırmaq qərarına etiraz etmək üçün bütün hüquqi mexanizmlərdən istifadə edəcəklər.